Salam hörmətli izləyicilər, hörmətli qardaşlar, xoş gördüyü hər birizi. Hörmətli qardaşlar, bugün martın 16-sı, 2024-cü il. Buyurun, baxın, iki baş yanı bala nə satılır video. Sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Gördüyünüz bu birinci inək, ikinci qarına doğub, dişi bala ilə 6 gündür doğub, südü səhər axşam 16-17 litr süd verir. Yəni, yağlı bir maldır. Qiyməti 3350 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Maşallah olsun, super bir maldır. Şəşə boynuz. Buyurun baxın. Əmzəklər də yumşaq, sağmağa rahat. 16-17 litrdə səhər axşam süd verir. Əz qardaşlar, gördüyünüz bu simental nəy? Bu malda ikinci qarına doğub, 15 gündür doğub erkək balalı. Südü səhər axşam 14 litr, qiyməti 3100 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Həm zəhləri də uzundur, sağmağa rahat. Buyurun, baxın, real alıcılar buyursun, əlaqə saxlasın. Ünvan Cəlləbət rayonu. Baxa bilərsiniz, iki baş maldır. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Buyurun, baxın. Maşallah olsun, super bir maldır. Buyurun baxın. Real alıcılar buyursun, əlaqə saxlasın.